Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mərhum xalq artisti Rafiq Hüseynovun ilk evliliyinin olan qızı Rasimi İlgizlə izlə proqramına gəlib. Axşam az xəbər verir ki, Rasimi atası ilə anasının ayrılma tarixindən danışaraq gitarı ifaçısının ikinci həyat yoldaşı Gülünü yalan danışmaqda ittiham edib Ağdamda atamla anamın 3 gün toyu olub. Bunu bütün Qarabağ bilir. Rəsmi nikahları 1984-cü ildə pozulub. Gülşən xanım deyir ki, Rəmişlə 1979-cu ildə evlənib. Atamı çox istəmişik hər zaman.